Bu hutbede göy üzünü ve ulduzları anladarken buyurmuştur. Bağışlayan ve mehriban olan Allah'ın adıyla. Göyleri bir yere sövketmeden yarattı. Yollarını tenzim, gediklerini abad etti. Buyruğuyla göydən enənlərə, yaratdıqlarının əməlləri ilə göyə qalxanlara onları ram etdi. Bir duman yığını ikən çağırdı onları, bir yerə yıxdı. Səsləri eşidilməyən qapılarını açdı. Yollarına par-par yanan meteorlardan gözətçi qoydu. Boşluqda titrəmələri üçün onları qüdrəti ilə saxladı, buyruğu ilə dayandırdı onları. Günəşini, gündüzü üçün hər şeyi göstərən, ayını, gecəsi üçün parlaqlıq gətirən bir dəlil qoydu. İkisini də axıb gedəcəkləri yerlərdə hərəkət etdirdi. Hərəkət edəcəkləri yerdə qalacaqları məkanı göstərdi. Gecə ilə gündüzü ayırmağı, hərəkətləri ilə illərin sayılmasını, sayların bildirilməsini onlara tapşırdı. Tapşırığı yerinə yetdi. Sonra olduqları boşluqda hərəkət etdikləri orbiti təyin etdi. Göyü ulduzlarla bəzədi. Elə ulduzlar var ki, uzaq olduqlarından gözə görünməzlər. Elələri var ki, işıqları ilə göyü bəziyərlər. Bəzilərini durduqları yerə göndərdi. Bəzilərini sürdü, hərəkət etdirdi. Bəzisini çıxan bir hala gətirdi. Bəzisini uğurlu, bəzisini uğursuz etdi. Hamısı da əmr və iradəsinə tabi oldu. Onlar ancaq Allahın qədirlərini ucaltdığı bəndələridir. Ondan izinsiz bir söz deməzlər. Əmrinə tabi olub iş görərlər. Öz başına bir işə girişməzlər. Onları vəhyinə əmin etmişdir. Əmrinə, nəhyinə dair əmanətləri onlara yükləyərək peyğəmbərlərə göndərmişdir. Onları şübhələrdən qorumuşdur, arıtmışdır. Onların içində onun razılıq yolundan sapan tapılmaz, rizasına zidd iş görən olmaz. Bu hissədə göy deyilən şeyin boşluq olduğunu, boşluqdakı sahəni saran hava təbəqəsi olduğunu, ulduzların günəş və ayın fırlandığını, hərəkət etdiyini, orbitləri olduğunu, gözə görünməyəcək qədər uzaq ulduzların mövcudluğunu bildirməkdədir. Uyğun olaraq Yasin surəsinin 38-40. Ayələrində və günəş də qərar tutacağı yerə axıb gedər. Bu üstün hökm və hikmət sahibi məbudun təqdiridir. Və ay üçündə müəyyən zamanlarda mənzillər təyin etdik. Hər dövrün sonunda köhnə, quru və əyri xurma budağına dönər. Nə günəş aya çata bilər, nə də gecə gündüzü keçə bilər. Hamısı da bir göydə üzüb gedər, buyurulmaqdadır. Ulduzların uğurlu, uğursuz olduğuna gəlincə, Həzrət Əmir Əl-Möminin xaricilərlə Nəhrivan savaşına gedərkən, Əş'əs bin Qeys ikindinin qardaşı Əfif bin Qeys, "Ya Əmir Əl-Möminin, indi geçsən, qorxuram, üstün gələ bilməyəcəksən. Ulduz elmi bunu göstərir," demişdi. Bu adam ulduz bilgisi alimi sayılırdı. Həzrət Əmir Əl-Möminin buyurdu ki, "Sən belə hesab edirsən ki, bir saat var, o saatda gedənə yamanlıq yetişməz və bir saat da var ki, o saatda gedənə zərər dəyər. Kim sənin bu sözünü təsdiq edərsə, Qur'anı təkzib edər. Zənn edər ki, dilədiyi, sevdiyi şeyə çatmaq, yetişmək üçün Allahın yardımına möhtac olmaz. Yamanlığı dəf etmək üçün onun yardımına ehtiyac duymaz. Sənin bu sözünə uyan gərək Rəbbinə deyil,
sənə həmd etsin. Çünki zənnimcə sən onu fayda verəcək bir yolla aparmadasan, zərərsizliyini təmin etmədəsən. Ey insanlar, ulduz bilgisi öyrənməkdən çəkinin. Ancaq torpaqda, dənizdə, ulduzlarla yol tapacaq qədər bir bilgi öyrənə bilərsiniz. Çünki ulduz bilgisi insanı qeybdən xəbər verməyə aparır. Münəccim qeybdən xəbər verənə bənzər. Qeybdən xəbər verən sehirbaz kimidir. Sehirbaz isə kafir kimi. Kafir isə cəhənnəmliydi. Allahın adı ilə gedin. Qeybdən xəbər vermək iddiasında olmağa kəhanət, bu iddianı güdənə kahin deyilir. Həzrətin sözlərində də bunu görmək olar. Rəml, Cəfr və s. kimi bilgiləri bildiklərini iddia edənlər də bu hökmə daxildilər. Həzrət Peyğəmbər salavatullah, seyir, çöpçülük, quşların uçuşundan hökm çıxarmaq, kahinlik, ulduz bilgisi, göz muncuğu taxmaq kimi batil inancıları tamamilə qadağan etmişdir. Cami Üs-Səqir 1-31-67-123-2-116-140-148-152-187 Kənzül Həqaiq 2-87-120-ci səhifələr. Hətta Həzrət Əli əleyhissalama, Ya Əli, ulduz bilgisi bildiyini iddia edən adamla durub oturma buyurmuşdur. Kənzül Həqaiq 2-ci fəsil 206-cı səhifə. Bütün bunlara nəzərən uğurlu, uğursuz ulduz yerə təsiri baxımındandır. Yoxsa ulduzlar da Allahın məxluqlarıdır. Uğurlusu, uğursuzu yoxdur. Məsadə bin Səqdə İmam Mühəmməd-ül Baqir və Cəfər-ül Sadiqlə görüşmüşdür. Əmir-əl-Möminin xütbələri toplanmış bir kitabı vardır. Tənqid 3. cil 212-ci səhifə. Uludur, uğurludur o Allah ki, uca himmətlər belə onu idrak edə bilməz. Ən doğru və təmiz anlayışlar belə onun əslinə çata bilməz. Bir əvvəldir ki, əvvəlinə bir ön ola bilməz. Bir axırdır ki, sonuna bir son tapıla bilməz. Bu xütbələrində peyğəmbərləri belə anlatmaqdadır. Rəhman və rəhim olan Allahın adı ilə. Onları ən üstün adamlara əmanət kimi vermişdir. Ən xeyirli bətinlərdə qərar tutturmuşdur. Onları ən uca bellərdən ən təmiz bətinlərə axıtmışdır. Onlardan köçənlər köçdükcə Allah dinini qurmaq və qorumaq üçün yerlərinə başqalarını gətirmişdir. Beləcə, nöqsan sifətlərdən münəzzəh olan Allahın lütfü, Allahın rəhməti ona və soyunu olsun. Peyğəmbərlik Məhəmmədə çatmışdır. Onu yetişmək baxımından ən üstün yerdən yetişdirmiş, əkilib boya çatmaq baxımından ən uca yerdən üzə çıxarmışdır. Elə bir ağacdan yetişdirmişdir ki, peyğəmbərlərini o ağacdan meydana gətirmişdir. Əmin adamlarını o kökdən seçmişdir. Onun əsli, əsillərin ən xeyirlisidir. Onun nəsli, nəsillərin ən xeyirlisidir. Ağacı, ağacların ən yaxşısıdır. Hərəmdə bitmiş, kərəm tarlasında boyatmışdır. O ağacın uzun-uzun budaqları, şivləri vardır. Meyvəsinə hər adamın əli çatmaz. O Tanrıdan çəkinənin imamıdır. Doğru yol tapanın can gözüdür. Elə bir işıqdır ki, par-par yanar. Elə bir ulduzdur ki, işığı göz qamaşdırar. Elə bir işıq verir ki, parıltısı nur saçar. Yolu dost doğrudur, orta bir yoldur. Təlimi gerçəkdir.
sözü haqla batili müəyyən edər, hökmü ədalətin özüdür. Onu peyğəmbərlərin göndərilməsinin arası kəsildiyi, xalqın yaxşı işlərdən uzaqlaşdığı, ümmətlərin cahilliyə düşdüyü bir çağda göndərmişdir. Həzrət Rəsul Əkrəm buyurmuşdur. Doğrudan da Allah məxluqatını yaraddı və məni onların ən xeyirlisi bölüyündən etdi. Sonra qəbilələrdən xeyirlisini seçdi. Məni ən xeyirli qəbiliyə mənsub etdi. Sonra evləri seçdi. Məni ən xeyirli evə verdi. Mən ən xeyirlinizəm. Həm də ən xeyir evdənəm. Və Allah İsmail övladından Kənanəni, Kənanədən Qureyşi, Qureyşdən Haşim oğullarını seçdi. Məni də Haşim oğulları arasından seçdi. Cəmiyyüs Səğir, 1-ci cild, 56-58-ci səhifələr. Və babalarını saydıqdan sonra özünə və babalarına cahiliyyət çirki bulaşdırmadığını, Adəmdən etibarən babalarının nicahla doğulduğunu, nəsil və ata baxımından ən xeyirli olduqlarını bildirmişdir. Eyni mənbə, 89-cu səhifə. Allah sizə acısın, açıq aydın dəlillərə uyun, yol aydınlıqdır, doğrudur, sizi salamatlıq yurduna çağırmaqdadır. Fürsət və möhlət əlinizdəykən yönəlin o doğru yola, əməl dəftərləri açıq, qələmlər yazmaqdadır. Vücudlar sağ-salamat, dillər tutulmamış. Tövbə qəbul edilmədə, əməllər məqbul olmadadır. Qibili Yəmani, ya əmirəl-möminin, Rəbbini gördünmü, deyə soruşdu. Görmədiyimə qulluq edərəmmi, buyurdu. Necə gördün onu, sorğusuna isə belə cavab verdi. Onu gözlər açıq-aşkar görə bilməz, fəqət könüllər iman gerçəkləri ilə görər. O hər şeyə yaxındır, fəqət onlarla bitişik deyil. Hər şeydən ayrıdır, fəqət onlara zidd deyil. Danışandır, fəqət düşünərək, dillə, dodaqla deyil. İradə edicidir, qəstlə, əzmlə deyil. Əşya düzəldəndir, yaradandır, alətlə deyil. Lətifdir, gizlində vəsf edilə bilməz. Böyükdür, iriliklə yox. Görəndir, duyğu ilə vəsfinə imkan yox. Acıyandır, könül yumuşaqlığı ilə tərifinə imkan yox. Üzlər onun ululuğu qarşısında əyilmişdir, alçalmışdır. Könüllər onun qorxusu ilə dolmuşdur. Dibil Həzrət Əmirin əsablarındandır. Gözlər açıq-aşkar görə bilməz sözündə Ənam surəsinin gözlər onu görə bilməz, o gözlər görər. Odur lütfü bol və hər şeydən xəbərdar anlamındakı 103-cü ayət-i kəriməsi ilə Ər'af surəsinin Həzrət Musaya məni qətiyyən görə bilməzsən məzmunundakı 143-cü ayət-i kəriməsindəki bəyana işarə vardır. Bu ayətdə Rəbbin dağa təcəllisini İbn Abbas nurun təcəllisi, Həsən isə vəhyinin təcəllisi kimi təsvir etmişlər. O gün üzlər parlar, gözəlləşər və Rəblərinə baxar. Məzmunundakı 22-ci, 23-cü ayələrin təfsirində 23-cü ayətdəki nazirə sözünün Rəblərinin lütfünü, nemətini gözləyərlər, lütf və ehsanlarına baxarlar, deyilmişdir. Bu təfsir yuxarıdakı iki ayət-i kərimənin mənasına uyğundur. Görülən şeyin bir məkanda yerləşib, görənlə onun arasında görünən bir məsafənin olması, görümün bir zaman daxilinə girməsi, görülən şeyin cisim və məkan sahibi olması, bu halda nədənsə ibarət olub, hissələrə ayrılmasının mümkünlüyü nəzərə alınarsa, Allah Taalanın bu kimi sifətlərindən münəzzeh olduğuna qayıl olanlar
rüyeti müntəni qəbul etmişler ki, əimməyi hüdadan gələn xəbərlərin hamısı bunda müttəfiqdir. Allahın məiyyəti, qüdrəti məkan və zaman bağlarından mübərra olub elm ilədir. Kəlamı vəhy yolu ilədir. Elmi ilə duyulan, görünən şeyləri eşidən və görəndir. Eləcə də diriliyi zatidir. Bu baxımdan həydir. Əzəli və əbədi, yəni qədim və baqidir. Qüdrəti ilə idarə edir. İradəsi ilə yaradandır. Bir sözlə, sifətləri də zatı kimi dərk edilə bilməz. Onu vəsf etmək, bənzətmə tələb edər ki, bu da batildir. Hazreti Muhammed sallallahu aleyhi ve alihi ve sellem hakkında. Rahman ve Rahim olan Allah'ın adıyla. Allah onu ele bir çağda yolladı ki insanlar yoldan azmıştılar. Şaşırmıştılar. Fitne yoluna kadem koymadaydılar. Yol verilmez şeyler onları doğru yoldan çıkarmıştı. Büyükler, böyük saydıkları adamlar onları doğru yoldan azdırmışdılar. Cahillər cehaletleriyle onları alçaltmışdı. İşlərində şaşkın olmuşdular. Cehlüzündən belaya düşmüşdüler. Onlara öğüd verməyə başladı. Doğru yolla yeridi. Onları hikmətə, gözəl öğüdə çağırdı. Həmd olsun Allah'a ki, əvvəldir. Ondan əvvəl bir varlıq yoxdur, axırdır, ondan sonra qalan yoxdur. Zahirdir, fövqündə bir varlıq ola bilməz, batindir, ondan başqa batinə çatan ola bilməz. Həzrət Mühəmmədin qərar etdiyi yer, qərar ediləcək yerlərin ən xeyirlisidir. Çatdığı yer, çatılacaq yerlərin ən ucasıdır. Kəramət mədənlərində yetişmiş, səlamət xalçasının döşəndiyi yerlərdə böyümüşdür. Yaxşı adamların könülləri ona yönəlmişdir. İnsanların gözləri ona meyil etmişdir. Allah köhnə kinləri onun əli ilə yatırmışdır. Könüllərdəki düşmənlikləri onunla söndürmüşdür. Möminləri onun əli ilə barışdırmış, qardaş etmişdir. Onunla şirki imandan ayırmışdır. Onunla alçaqlığı ucaltmışdır. Onunla ucalığı alçaltmışdır. Sözü mənadır onun, susması danışıqdır onun. Hamınız birlikdə Allahın ipinə sıx-sıx sarılın. Bölük-bölük olmayın və yada salın Allahın sizə verdiyi neyməti. Yada salın o zaman ki, bir-birinizə düşmən idiniz. Qəlblərinizi qovuşdurdu. Neyməti ilə qardaş oldunuz. İçərisi ateşlə dolu olan bir quyunun lap qırağındaydınız. Sizi ondan qurtardı. Doğru yolu tapasız deyə Allah dəlillərini belə göstərir sizə. Ali İmran Suresi 103. Alçaqlığı, yəni könül mülayimliyini mənəvi ucalıq etmiş, ucalığı, yəni əsil nəsil şərəfini alçaltmışdır. Bir xütbəsindən Həzrət Rəsul Əkrəm sallallahu aleyhi və alihi və səlləm haqqında sözləri. Bağışlayan və mehriban olan Allahın adıyla, sən də tərtəmiz olan Peyğəmbərinin xasiyyətini götür. Çünki onda götürüləcək xasiyyət, söykənən adama söykənəcək şeylər vardır. Allah üçün ən sevimli bəndə Peyğəmbərinə bənzəməyə çalışan, onun yolunu izləyən adamdır. O dünyada ağız dolusu bir loxma yemədi. Dünyaya gözünün ucuyla belə baxmadı. Bədəncə dünya əhlinin ən zəifi idi. Yemək cəhətdən qarınların ən acı idi. Dünya ona ərz edildi. O qəbul etmədi. Nöqsan sifətlərdən münəzzəh olan Allahın
onlara nifret ettiği şeyi bildi, onlara nifret etti. İğrendiği şeyi bildi, iğrendi. Küçük gördüğü şeyi küçük gördü, küçültti. Biz de hiçbir eyb olmasa da yalnız Allah'ın Resulü'nün nifret ettiği şeyi sevsek, Allah'ın ve Resulü'nün küçülttiğini büyütsek, Allah'a karşı durmak, Allah'ın emrinden çıkmak için bu yeter bize. Yeryüzünde yemek yiyirdi. Kul kimi otururdu. Ayakkabısını özü yamayırdı. Paltarını özü yamayırdı. Yehersiz ulağa minirdi. Yanında biri de olsa terkine mindirirdi. Evinin kapısına üstünde şekiller olan bir perde asılmıştı. Zövcelerinden birine buyurmuştu ki, bunu çıkart, baktıkça dünya ziynetini hatırlayıram. Dünyanı könlünden çıkartmıştı. Onu almağı hayalından bile geçirmezdi. Ziynetini könlünden silip atmıştı. Dünyanı o kadar gözden salmıştı ki, ne könül bağlayacağı güzel bir paltarı vardı, ne üstünde oturacağı beğenileceği bir palazı. Dünyanı könlünden silip atmış, gözünden salıp gitmişti. Bir şeyi sevmeyen adam beledi. Ne onu görme ister, ne adının çekilmesini diler. Allah'ın selatı ona ve soyun olsun. Allah dergahında bu kadar uca mertebesi varken, dünya ve dünyadakiler onun abrı hürmetine yaradılmışken, Resulullah dostlarıyla beraber dünyada az yaşardı. Bu da dünyanın yamanlıklarına, eyiplerine delalet eder. Bakıp görenin akılla düşünmesi, basiret gözüyle görmesi gerekti. Allah Muhammed'e bu tevazukarlığı vermeyle onun kadrini yükseltti, yoksa alçalttı. And olsun ulular ulusu Allah'a, alçalttı diyen iftira diyer. Yalan söyler. Kadrini ucalttı değillerse bilinmesi gerekti ki dünyanı onun için grup bezediği halda ona ve ona en yakın olanlara dünyanı nifrete layık hakir göstermiştir. Bu halda peygamberin yolunu tutan adamın da onun izini izlemesi, onun kalktığı yere kalkması gerektir. Yoksa helak olmaktan kurtulabilmez. Doğrudan da Allah Muhammed'i, Allah'ın selatı ona ve soyun olsun, kıyamete bir delil, cennete müjdeçi, azabdan korkulucu kimi gönderdi. O ise dünyadan aç yalava çıkıp gitti. Ahirete eyiplerden, günahlardan temiz gitti. Bir daşı bir daş üstüne koymadan öz yolunu tuttu. Rabbinin çağrışına gönül verdi. Allah bize nice büyük lütf göstermiştir ki onu bize mükteda kimi göndermiştir. Onun izini izlemekte, yoluyla gitmekteyiz. Andolsun Allah'a ki yundan tokunmuş ebamı özüm yamadım. Yamattığım adamdan utandım artık. Çünkü bana bu kadar yamaktan sonra yine mi giyeceksen, atmayacaksan mı bunu dedi. Ben ona dedim, benden uzaklaş. Seher açılıp gün çıkarken halk gece yol alanları öyer. Tez giden hakkında olan bir atalar sözüdür. Hazreti Peygamberi öyen hutbelerinden. Rahman ve Rahim olan Allah'ın adıyla, onu aydın bir ışıkla, açıkça görünen, şüpheleri dağıdan, delille aşkar yolda,
insanları yanılmaqdan qurtaran, doğru yola sövq edən kitabla göndərdi. Mənsub olduğu nəsil ən xeyirli nəsil. Ağac ən xeyirli ağac. Şivləri, budaqları gözəl və dümdüz. Diləyənlər meyvələrindən asanca yiyə bilər. Doğulduğu yer Məkkə. Köçdüyü yer tərtəmiz şəhər Mədinədir. Şöhrəti orada ucaldı. Səsi oradan eşidildi. Onu möhkəm bir dəlillə, şəfa verən öyüdlə, xalqı intizama salacaq bir dəvətlə göndərdi. Gizli ilahi hökümləri onunla aşkar etdi, bildirdi. Nöqsan və eyb tutulacaq bidətləri, adətləri onunla söküb atdı. Uyulması gərək olan şeyləri onunla təbliğ etdi. İslamdan başqa bir din arayan özünə yamanlıq edər. Onun xoşbəxtlik bağları qopar, başı aşağı yıxılıb gedər. Uzun qəm qüssədən, ağır əzabdan sonra bəlkə geri dönər. Allah dərgahında din yalnız İslam dinidir. Özlərinə kitab verənlər bunu əməlli başlı öyrəndikdən sonra aralarındakı azğınlıq və həddini aşma üzündən ixtilafa düşdülər. Və kim Allahın ayətlərinə inanmazsa, bilsin ki, Allah çox tez hesab çəkəndir. Ali İmran surəsi 19. Hər doğulan uşaq yaradılış dinində, İslam dinində doğular. Dili söz tutana qədər belə qalar. Sonra anası, atası onu Yahudi edər, Hristiyan edər, Məcusi edər. Cəmiyyüs-Səğir hədisi 2. cild 79. səhifə. Həmd olsun bəndələri yaradana, yer üzünü bəziyənə, suları yer üzündə axıdana, yerləri sellərlə düzəldənə, əvvəlinə bir başlanğıc, əzəli varlığına bir son yoxdur, əvvəldir, zaval olmaz, baqidir, sonu olmaz. Alınlar ona səcdə edər, dodaqlar birliyini söylər, yaratdığı şeyləri təklədi, bənzərlərindən ayırdı. Xəyallar, düşüncələr hədlərlə, hünərlə onu təqdir edə bilməz. Ağıllar onu üzvlərə, alətlərə bənzədərək dərk edə bilməz. Ona bir zaman var idi deyilə bilməz. Zaman isnad edilə bilməz. Onun haqqında nə vaxta dəy sorğusu da ola bilməz. Əsərləri ilə görünəndir. Nədən və hardan sualına imkan yoxdur. Zatı ilə görünməzdir. Harda gizlidir deyə soruşulsa, buna da bir cavab yoxdur. Nə cismi vardır görünə, nə bir pərdə altına girər bilinə. Nə zatı ilə əşyaya yaxındır ki, ona bir şey deyilsin. Nə qüdrəti ilə əşyadan ayrıdır ki, ayrılmışdır deyilsin. Bəndələrinin baxışları, gecələr yol getmələri, qaranlıqda qulaq kəsilmələri, zülmətlərə dolmaları gizli deyildir ondan. Aydınlıq saçan ay onun hökmü ilə, iradəsi ilə doğar, aləmi aydınladar. Ardınca aydın günəş doğar, aləmi işıqlandırar, batar. Zamanlar dönər, günlər, gecələr keçib gedər, gecə üz göstərib gələr, gündüz olub bitər. O hamısını bilər, hamısını görər. Bilgisi hər şeyin, hər işin sonunu və müddətini, zamanını və sayını əhatə edər, qavrayar. O, sifət təqdir edənlərin, məkan təyin edənlərin təqdirindən münəzzəhdir. Təyinindən
ucadır. Hüdud onun yarattıklarına aitti. Ondan başkalarına mensuptu. Eşyanı ezeli olan ebedi maddelerden yaratmamıştır. Yaradılanı o yaratmıştır. O serhedlemiştir. Şekil ve suret sahibi olanların şekillerini, suretlerini o tesvir etmiştir. Nece de güzel şekil vermiştir. Nece de güzel surete bürünmüştür. Hiçbir şey ondan çekinebilmez. Hiçbir şeyin baş eğmesi ona fayda vermez. Ölüp gedenleri nece tanıyırsa, diri kalanları da elə tanıyır. Uca göylerde olanlara nece beleddirse, alçak yerlerde olanlara da elə beleddir. Ey doğru düzgün yaratılmış mehluk, ey betinlerin karanlıklarında yetiştirilen çocuk, torpağın eslinden yaratılmaya başladın, güvvetli bir karar yerine koyuldun, müeyyen bir zaman orada durdun. Takdir edilmiş bir müddet içinde de dünyada kaldın. Ana karnında bir körpeciydin. Oynayıp çabalayırdın. Ama ne çağırana hay verirdin, ne söyleneni işitirdin. Sonra karar tuttuğun yerden hiç görmediğin aleme çıkarıldın. Oranın faydalanacak şeylerinden senin haberin yok idi. Ana döşünden süt emmeyi sana kim öğretti? İstediğin yerden ihtiyacını ref etmeyi sana kim öğretti? And olsun ki biz insanı palçık mayasından yarattık. Sonra onu sağlam bir karar yurdunda bir qətre su ettik. Sonra o bir qətre suyu qan laxtası halına getirdik. Sonra qan laxtasını bir parça ətə çevirdik. Ətdə sümüklər yarattık. Sümükləri ətə bürüdük. Sonra da onu başqa bir yaradılışla meydana gətirdik. Qurani Məcid, Möminun Suresi 12-14. Ayələr. Bir suretə, bir şəklə, bir görkəmə bürünmüş, əzaya sahib olmuş bir yaradılışın sifətlərini bilməkdən belə aciz olan, öz yaradıcısının sifətlərini bilməkdən nə qədər də uzaqdır, əlbəttə, yaradılan bu xüsusda daha da aciz qalacaq. Yaradılmışların hədlərini anlamaq imkanı yox ikən, yaradan haqqında söz söyləmək nə qədər boşdur. Bu, mümkün olmayacaq bir şeydir. Qurani Məcidi vəsf edən bir xütbəsi. Rəhman və rəhimli olan Allahın adıyla. Allahın bəyanı ilə faydalanın. Allahın öyüdü ilə öyüdlənin. Onun öyüdünü qəbul edin. Götürün. Çünki Allah sizin bəhanələrinizə qarşı açıq dəlillər göndərdi. Sevdiyi işləri sizə bildirdi. Xoşlanmadığı şeyləri anlattı. Bütün bunları ona göre izhar etdi ki, buyruqlarına əməl edib, qadağalarından çəkinəsiz. Doğrudan da Allah'ın Resulü, Allah'ın səlatı ona ve soyunu olsun, şübhə yok ki, cennet hoşa gelmeyen şeylerle kapanmıştır, cehennem de isteklerle kapanmıştır, buyurmuştur. Câmiü's-Səğir, 1. cilt, 124. səhifə. Yəni, cənnət insanı dünyadakı zövqdən, şəhvətdən uzaqlaşdıran, nizam-intizama gətirən, istəklərini boğan adama verilir. Cəhənnəm isə dünyada zövqünə, şəhvətinə uyanların yeridir. Bilin ki, heç bir taat yoxdur. Ancaq təbiyyətin xoşlanmadığı şeyə müqavimət göstərilər.
Heç bir üsyan və günah yoxdur. Ancaq nəfsin istəyi və diləyi ilə bağlıdır. Allah, şəhvətindən çəkinən, nəfsinin diləyini qırıb atan adama rəhm etsin. Çünki bu nəfs, insanı mümkün olmayan şeylərə doğru sürüklər, aparar. İnsan onun tələblərini kəsib atmadıqca günaha, üsyana düşər. Bilin ki, inanan bəndələr gecə-gündüz nəfslərinə qarşı çıxar, onu qınayar, məzəmmət edərlər. Sizdən qabaqdakılar kimi olun. Sizdən qabaqda gedənlərə meyil göstərin. Onlar köçəri adamlar kimi dünyada çadır qurdular, karvansara sakinləri kimi karvansaranı qoyub köçdülər. Bilin ki, bu Qur'an öyüdündə aldatmayan, yol göstərməkdə insanı azdırmayan, söyləyişdə yalan söyləməyən bir öyüdçüdür. Qur'anla oturub duran, həqiqətdən başqa bir şeyə çatmayan, çorluq nöqsanına düşmədən oturub durar. Bilin ki, Qur'andan sonra heç kimə bir ehtiyac, bir yoxsulluq gəlib çatmaz. Ona uymaq heç kimsəyə zənginlik gətirməz. Dərdlərinizə ondan şəfa diləyin. Çətinliyinizə ondan yardım istəyin. Çünki o, adı küfür, nifaq, azğınlıq, sapqınlıq olan ən böyük dərdə belə dərmandır. Allahdan diləyinizi Qur'anla diləyin. Onunla Allaha yönəlin. Onu vasitə edərək xalqdan bir şey istəyin. Çünki bəndələr Allaha yönəlmək üçün ona bənzər, ona bərabər başqa bir şey tapa bilməzlər. Bilin ki, o şəfaətçidir. Şəfaəti qəbul edilər. Elə bir söz deyəndir ki, sözü təsdiq olunar. Qiyamət günündə Qur'an kimə minnətçi düşsə, minnəti qəbul olunar və kimin əleyhinə bir söz söyləsə, sözü məqbul sayılır. Qur'an əlacdır, dərmandır. Yenə orada 2-ci cild 74-cü səhifə. Qur'an şəfaət edicidir. Şəfaəti qəbul ediləndir. Ona uyanı doğruldandır. Onu izləyəni cənnətə aparır. Onu saymayanı cəhənnəmə göndərər. Yenə orada 2-ci cild 74-cü səhifə. Çünki qiyamət günü bir çağıran çağırıb deyər ki, bilin, Qur'andan başqa bir şey əkən, əkdiyini biçərkən bəlaya düşər. Siz də ancaq onu əkin, ona uyun. Rəbbinizə onu dəlil edin, nəfsinizə onu öyütçü edin. Rəyiniz ona uymasa, rəyinizi məzəmmət edin. Diləkləriniz ona zidd gəlsə, diləklərinizə xəyanət edin. Yaxşı işə başlayın, yaxşı işə. Sonra isə sona dək çalışın, sona dək. Doğru olun, doğru. Sonra isə doğruluqda möhkəm olun, möhkəm. Çəkinin, çəkinin. Bilin ki, sizin bir sonunuz var. Sonunuza yönəlin. Bilin ki, sizin üçün əlamətlər qoyulmuşdur. Onlara uyğun yol tapın. Bilin ki, İslam üçün bir son dayanacaq vardır. O dayanacağa doğru gedin. Sizə haqqından vacib etdiyi şeyləri həyata keçirərək, öyrətdiyi vəzifələri yerinə yetirərək Allaha çatın. Mən sizə şahidlik edirəm, qiyamət günündə də sizə sübut gətirib, dəlil göstərirəm. Bilin ki, qədər yerini tutar, qəza gəlib çatar. Mən Allahın vədi ilə, dəlili ilə danışıram sizinlə.
Uca Allah buyurmuştur: Rəbbimiz Allahdır diyen. Sonra da doğru yola gedən adamlara mələklər aşağı enib deyərlər: Qorxmayın, kədərlənməyin. Sizə vəd edilən cənnətlə sizə muştuluq olsun. Siz də Rəbbimiz Allahdır dedinizsə, o halda kitabına uyun. Doğru olun, əmrinə tabi olub qulluğunda doğru yolla gedin. Sonra da o doğru yoldan çıxmayın. O yolda bid'ət etməyin, o yola zidd hərəkət etməyin. Çünki o yoldan çıxanlar həqiqətdən ayrılarlar. Qiyamət günündə Allahın huzurunda rəhm görməzlər. Bundan sonra da xalqı parçalamaqdan çəkinin. Sözünüzə fikir verin. Könlünüz başqa düşüncə ilə, diliniz başqa sözlə məşğul olmasın. Hər kəs gərək öz dilini saxlaya bilsin. Çünki dili öz başına qoyanda sahibini əyri yola aparar, azdırar. And olsun Allaha ki, mən çəkinən, amma dilini saxlaya bilməyən bəndənin çəkinməsindən bir fayda görmədim. Möminin dili könlünün ardındadır. Kafirin könlü isə dilinin ardında. Mömin bir söz demək istəyəndə əvvəl o sözü könlündən keçirər, bir düşünər, xeyirdirsə deyər, şərdirsə susar. Kafir isə dilinə gələni söylər, düşünməz ki, hansı söz ona xeyir verər, hansı zərər. Allahın səlatı ona və soyuna olsun, Rəsulullah buyurmuşdur: Bir bəndənin könlü, ürəyi doğru olmadıqca, imanı da doğru olmaz. Kim müsəlmanların qanı və mallarından əli tərtəmiz, uca Allaha yetişmək istərsə, dilini onların eyblərindən qorusun. Bilin, ey Allah bəndələri, doğrudan da inanan bu il halal bildiyini keçən ildə halal bilər. Keçən il haram saydığını bu ildə haram sayar. İnsanların halal saydıqları haram şeylər sizə halal olmaz. Halal Allahın halal etdiyi şeydir. Haram da Allahın haram buyurduğu şeydir. İşlərdə təcrübəniz var. Onlarda tədbir gördünüz. Sizdən əvvəlkilərin halı ilə öyüd verildi, nümunə göstərildi sizə. Açıq, aydın bir işə çağrıldınız. Bunu ancaq kar eşitməz, kör görməz. Allahın bəlalarla sınadığı, təcrübələrlə yoxladığı adama heç bir öyüd fayda verməz. Bilmədiyi, inkar etdiyi qüsur qarşısına çıxar. Bildiyi şey önündə görünər. O vaxt inkar etdiyini anlar, iqrar etdiyini bilər, tanıyar. İnsanlar iki bölüydü. Bir bölüyü şəriətə uyar, o biri bölüyü bidətə sapar. Bu ikinci bölüyün nöqsan sifətlərdən münəzzəh olan Allahdan nə bir dəlili var, nə bir işığı. Nöqsan sifətlərdən münəzzəh olan Allah heç kimə Qurana bənzər başqa bir şey ilə öyüd verməz. Çünki Quran Allahın möhkəm ipidir, əmin səbəbidir. Ürəklərin baharı ondadır. Biliklərin qaynaqları ondadır. Könülə ondan başqa bir şey cila verməz. Ondan başqa bir şey könlü parlada bilməz. Bununla bərabər, yenə də ondan öyüd alanlar, ona uyub yol tutanlardır. Unudanlar, qəflətə qapılanlar, yollarda qalanlardır. Bir xeyir görərkən yardım edin,
bir şer görərkən qoyub gedin. Çünki Allahın səlatı ona və soyuna olsun. Rəsulullah buyurmuşdur: Ey Adəm oğlu, xeyir iş gör, şəri burax. O zaman səxavətli olar, orta yolu taparsan. Bilin ki, zülm üç qisimdir. Bir zülm var, bağışlanmaz. Bir zülm var, gözdən yayınmaz, cəzası verilər. Bir zülm də var, bağışlanar. Bağışlanmayan zülm Allaha şərik qoşmaqdır. Uca Allah buyurmuşdur: Doğrudan da Allah ona şərik qoşanları bağışlamaz. Bağışlanan zülm bəndənin bəzi kiçik şeylərdə, xoşa gəlməz işlərdə özünə zülm etməsidir. Gözdən yayınmayan zülmsə bəndələrin bir-birlərinə zülmüdür. Burada qisas çox çətindir. Həm də bıçaqla yaralamaq, qamçı ilə vurmaq deyildir. Bunlar onun yanında çox kiçik görünür, əhəmiyyətsiz sayılır. Şəriətə görə qisas dünyadakı cəzadır. Dünyada qisas icra edilmədiyi təqdirdə, ahirətdəki cəzanın dünyadakı cəzadan xeyli ağır olduğu bildirilir. Allah dinində rəngdən rəngə girməkdən çəkinin. Çünki həqiqətə aid olub xoşlanmadığınız, fəqət birləşərək etdiyiniz şey, batilə aid sevdiyiniz, fəqət bir-birinizdən ayrılaraq etdiyiniz şeydən xeyirlidir. Doğrudan da, nöqsan sifətlərdən münəzzəh olan Allah, ayrılıqla nə keçmiş tayfalardan birinə xeyir vermişdir, nə indiki cəmiyyətlərdən birinə xeyir verir. Ey insanlar, xoş o adamın halına ki, öz eybi onu insanların eybini görməkdən uzaqlaşdırır. Xoş o adamın halına ki, evində oturur, ruzisini yeyir, Rəbbinin qulluğu ilə məşğul olur, öz xətalarını ağlayır, öz-özü ilə əlləşir. Xalq ondan rahatdır, arxayındır. İslam və Qurana aid bir xütbəsindən. Rəhman və rəhim olan Allahın adıyla. Bilin ki, bu İslam dini Allahın seçdiyi, öz inayəti ilə lütf etdiyi, təbliği üçün xalqının ən xeyirlilərini seçib göndərdiyi, dayaqlarının sevgisi ilə yüksəltdiyi Allah dinidir. Köhnə, xurafatlarla qarışıq dinləri İslamın ucalığı ilə alçaltmışdır. Onu ucaldaraq şəriətləri nəsf etmişdir. Ona olan lütfü ilə düşmənlərini xar, həqir etmişdir. Ona qarşı duranları miskin bir hala salmışdır. Onun möhkəm təməli, qüvvətli dayağı ilə sapqınlıq və azğınlıq dayaqlarını uçurmuşdur. O dinin hovuzlarından susuzları sirab etmişdir. O suyu içənlər içib tükədə bilməmişlər. Onların içdikləri qədər o hovuzu yenə doldurmuşdur. Sonra da onu elə möhkəmlətmişdir ki, qulpunun qopması, halqasının qoparlaması mümkün deyil. Bünövrəsi uçmaz, dayaqları yıxılmaz, divarları çökməz. Bar verən ağacı qurumaz, vaxtı başa çatmaz, hökmü əskilməz, qolları budaqları sınmaz. O dinin yolları daralmaz, o dümdüz yolu nə sərflik tutar, nə aydınlığına kölgə düşər, nə də asan keçilməsi çətinliyə düşər.
O yolda çör-çöp yoxdur ki, bir ziddiyyət görünsün. Açıqlığında səhra yoxdur ki, ayaqlar quma batsın. O yolun işıqları sönməz, şirinliyinə bir acılıq qarışmaz. Dində zor yoxdur. Doğrudan da, düz yolla azğınlıq aydın meydana çıxmışdır. Kim bütləri inkar edib Allaha inanırsa, şübhəsiz elə möhkəm bir qulptan yapışmışdır ki, heç qopmaz və Allah hər şeyi eşidir, bilir. Bəqərə surəsi 256-cı ayə. İslam elə bir dindir ki, Allah dayaqlarını həqiqət üzərində qurmuş, o dayaqlara möhkəm özül düzəltmişdir. Sularla dolu bulaqları var, qaynayıb coşaraq axar, işıqları var, parıl-parıl yanar. Qoyulmuş işarətləri, əlamətləri var, istəyənə yol göstərər. Gedənlər yol tapar, oraya gedər. Piyalələri var, gedənlərə verilər, içənləri sirab edər. Allah rızasının ən üstününü, dayaqlarının ən ucasını, itaətinin ən qəbul edilənini o dinə bağışlamışdır. Allah dərgahında müsəlmanlığın dayaqları möhkəm, binası uca, nuru parlaq, qüdrəti üstündür. Nişanələr uzaqdan da görünür. Oraya getmək üçün yol tapmaq istəyənlər görər, tapar. Yerindən tərpətmək olmaz, qınamağına imkan tapılmaz. O dini uca bilin, ona uyun, o dinin haqqını verin, layiq olduğu mövqeydə saxlayın. Sonra nöqsan sifətlərdən münəzzəh olan Allah, doğrudan da Mühəmmədi, Allahın səlatı ona və soyunu olsun, dünyanın sönüb getmək, ahirətin doğub parlamaq üzrə olduğu bir zamanda həqiqət üzərində göndərdi. Dünya işıqlandıqdan sonra qaranlıqlara bürünmüşdü. Bəla üzə çıxmış, dizə çıxmışdı. Dünyanın yumuşaq döşəyi bərkimişdi, ömrü sona çatmışdı. Vaxtı başa gəlmişdi, qiyamət əlamətləri görünməkdə idi. Dünyadakılar ümidlərini kəsmişdilər. Dünyadan üç çevirmişdilər. Halqası qopmaq, bağı açılmaq üzrə idi. Nemətləri dağılıb getmiş, eyibləri üzə çıxmış, uzun sürəcək sanılan vaxtı qısalmışdı. Belə bir çağda Allah xəbərlərini çatdırmaq, dinləyənlərə lütf etmək, zəmanəsini yaza döndərmək, köməkçilərini ucaltmaq, yardım edənləri şərəfləndirmək üçün Mühəmmədi göndərdi. Mən qiyamətlə bunun kimi göndərildim. Bu hədisi irad buyurarkən, şəhadət barmaqları ilə orta barmaqlarını düz birləşdirib göstərmiş, özünün son peyğəmbər olub artıq peyğəmbər gəlməyəcəyinə və qiyamətin yaxınlığına işarə etmişdir. Cəmiyyus Səğir, 1-ci cild, 105-ci səhifə. Bu sözlərdə Tövbə surəsinin 33-cü və Fəth surəsinin 28-ci ayələrinə də işarə vardır. Sonra da ona bir kitab nazil elədi ki, o bir nurdur. İşığı sönməz, bir işıqdı, parıltısı tükənməz. Bir dənizdi, dibinə əl çatmaz, bir yoldu, tutan sapmaz. Yolu azmaz, bir parıltı da alovu sönməz. Haqqı, batili bir-birindən ayırar, dəlili rədd edilməz. Bir binadı, dayaqları uçmaz. Bir şəfadır, xəstələri sağaltmayacağına qorxu olmaz. Bir həqiqətdir.
ona uyanlar hâr olmaz. Allah'tan bir nur ve aydın hükümleri belli bir kitap gelmiştir size. Maide suresi 15. ayet. Onlar elə adamlardır ki, ellerindeki Tövratta ve İncil'de yazılı şekilde görecekleri şeriatın sahibi Ümmi Peygamber'e uyarlar. Ve o, onlara yaxşılığı emreder. Onları pislikten çekindirer. Temiz şeyleri halal, pis ve çirkin şeyleri haram eder. Bellerindeki ağır yükleri indirer. Bağlandıkları zincirleri kırar. Artık ona inananlar, onu büyük sayanlar, ona yardım edenler ve ona gönderilen nura uyanlar, kurtulanlar, muradlarına çatanlar. Araf suresi 157. ayet. Kur'an-ı Mecid Nisa suresinin ve Tegabun suresinin 8. ayelerinde de nur adıyla adlanmakta, Yunus suresinin 57. ayesinde Kur'an'ın könüllere şafa olduğu bildirilmekte, Füssilet suresinin 44. ayesinde Kur'an-ı Mecid huda ve şefa sözleriyle vəsl olunmaqda, İsra suresinin 82. ayeti kerimesinde Kur'an-ı Kerim'in inananlara şefa ve rahmet olduğu beyan buyurulmaqdadır. O imanın mədənidir, orta yoludur. Elmin kaynaklarıdır, denizleridir. Ədalətin bağları, bağçalarıdır, çeşmeleri, sularıdır. İslamın bünövrəsidir, binasıdır. Həqiqətin vadiləridir, dümdüz yaylasıdır. Bir dənizdir, nə qədər su götürsələr tükənməz. Elə bir bulaqdır ki, su içənlər dibini görməz. Elə bir piyalədir ki, hey dolar, gələnlər içər, suyu qurtarmaz. Yolçuları yol azmağa qoymayan düşərgələrdir. Qoyulmuş əlamətlər, yandırılmış ocaqlardır. Yol tutanlar onları görmədən gələ bilməzlər. Elə bir qüdrətdir ki, ona uyanlar ondan üz döndərməzlər. İkinci surenin 13. ayet-i kerimesində Muhammed sallallahu aleyhi ve alihi ve sellemin ümmetinin orta ümmet olduğu, iman bakımından ifrat ve tefrite sapmadığı tamamıyla tənzih ve teşbihe gitmeyip tövhid etiqadına sahip olduğu bildirilir. Allah onu alimlerin susuzluğunu rəf etmək, dini hökümlərini bilənlərin könüllərinə yaz gözəlliyi gətirmək, təmiz adamlara yol göstərmək üçün səbəb yaratmışdır. Bir dərmandır ki, içən bir də xəstələnməz. Bir işıqdır ki, onun yanında qaranlığın işi keçməz. Tutmaq üçün bağı möhkəm bir ipdir. Sert divarlı bir qaladı, ona dost olana üstünlüydü. Oraya girənə əmin amanlıqdı, ona uyana yol göstərəndi. Ona mənsub olana məqbul üzrdür, onunla danışana dəlildir, ona uyub düşməni ilə döyüşənə şahiddir, fırqandır. Onu çiğninə alanı çiğninə alar. Onunla iş görəni miniksiz aparar. Kim onu özünə bir əlamət, bir nişan kimi götürsə, ona dəlil olar. Kim onu daşısa, ona qalxan olar. Kim onu dinləsə, ona bilik olar. Ondan rəvayət edənə sözdür. Onunla həqiqət üzrə hökm verənə hökmdür. Ali İmran suresinin 103. ayəti kərimesində Allahın ipindən bərk-bərk tutulması
ayrı fikrə düşülməməsi əmr buyurulmaqdadır ki, Allah ipi Qur'an-ı Məcid və Qur'an ilə təşri edilən sünnə ilə tövsif olunan şəriyyətdir. Xütbənin bu son hissəsi xüsusi olaraq Qur'an-ı Məcidin vəsflərini ehtiva edir. Şəhadət edirəm ki, Allah tam ədalət sahibidir. Ədalətlə müamilə edir. Tam hikmətlə hökm edəndir. Haqq ilə batili təfriq edər və şəhadət edirəm ki, Məhəmməd onun bəndəsidir. Bəndələrinin ulusudur. Allah bəndələrini bir-biri ilə əvəz etdikcə, gedənlər gedib, gələnlər gəldikcə, onları iki bölüyə ayırmışdır. Onun vücudunu o iki bölüyün xeyirli qisminə vermişdir. Nəslində nə zina edən vardır, nə pis yola gedən. Bilin ki, Allah xeyir işlər görmək istəyənləri, əmrinə uyub xeyrə yönələnləri seçmişdir. Onlar haqqın dayaqlarıdır, itaəti, bəndəliyi quruyanlardır. Sizin üçün də hər qulluqda Allahdan bir yardım var. Onu dillərə söylədər, könüllərə ilham edər. Kifayət sayanlara bu yetər, şəfa axtaranlara şəfa verər. Bilin ki, Allahın elmini qoruyan bəndələr vardır ki, onu mühafizə edərlər, qaynaqlarını axıdarlar, bir-birləri ilə uyğunlaşıb görüşərlər, bir-birlərini sevib qovuşarlar, bir-birlərinə elm və hikmət fiyaləsini verərlər, onu içib vəfa və nəsiyyətdən sirab olarlar. Onların saf könlünü şübhə bulandırmaz, qeybət onlara yol tapmaz. Yaradılışları, təbiyyətləri belədir. Bu təbiyyətlə sevişərlər, bu təbiyyətlə bir-birlərinə uyğunlaşarlar. Onlar əkin üçün ayrılmış ən gözəl toxumlardır. Pisləri ayaqlanıb atılmışdır. Yaxşıları seçilib götürülmüşdür. Mahiyyətlərinin doğruluğu onları seçmişdir. Sınaqlar onları yoxlamışdır. Allah üçün sevmək, Allah üçün nifrət etmək, Allah üçün möminlərin bir-birlərini sevmələri haqqında bir çox hədislər vardır. Allah üçün bir-birlərini sevənlər ərşin kölgəsi altında yer tutarlar. Allaha mənən yaxın olan hər mələk, hər peyğəmbər onların dərəcəsinə qibtə edər. Onlar cənnətə sorğusuz girərlər. Onlara qiyamətdə Allah qonşuları deyilər. Hədisi bunlardan biridir. Hətta rəvayətə görə İmam Cəfər Sadiq əleyhissalam buyurmuşdur ki, iman Allah üçün sevmək və Allah üçün nifrət etməkdən başqa bir şey deyildir. Xacə Əbbas Qumi, Səfinətül Bihar və Mədinətül Hikməyi vəl Əsar, 1-ci cil, 201-ci səhifə. İmandan sonra əməllərin əfzəli insanları sevməkdir. Hədisi də bu cümlədəndir. Cami, 1-ci cil, 40-cı səhifə. Bu halda insanın Allah əmrlərini yüksək bilərək qəbul etməsi, hər şeyi qırıb dağıdan, uçub tökən qiyamət gəlib çatmamış ondan çəkinməsi gərəkdir. Az müddətli günlərdə dayanmaq, qonaq olmaq üçün dar yerdə, köçüb gedəcəyi yer üçün insanın hazırlıq görməsi gərəkdir. Xoş o adamın halına ki, sakit bir ürək sahibidir, qeylüqalı yoxdur və ona doğru yol göstərənə uyar. Onu pisliyə sövq etmək istəyəndən çəkinər, qaçar. Ona yol göstərənə uyub, onu hidayətə sövq edənə itaət edib,
salamatlıq yolunu tapar, o yolu tutar. Qapıları bağlanmamış, səbəbləri yox olmamış doğru yola düşər. Tövbə qapısını açmaq istər. Əlbəttə, bu adam hidayət yoluna sövq edilmişdir, doğru və aydın yola yönəlmişdir. O gün nə mal fayda verər, nə övlad. Yalnız Allaha şirkdən və şübhədən təmizlənmiş, sakit bir ürəklə gələn faydalanar. Şüəra surəsinin 88-89-cu ayələri.